Efirimiz kəsildi texniki səbəblərə görə. Davam edirik. Artıq saat 5 tamamdır. Amma verməlilər hələ də yoxdular. 5. Artıq saat 5-dir. Polis mənə məlumat verir. Bir dəfə də xahiş elədilər. Deməli, burada sizdən üzbəüz duran polislər, əgər sizi nəsə xahiş eləsə, zəhmət olmasa onların sözlərinə əməl edin. Əgər siz reaksiya versəz ermənilərə, nəsə onları atsaz, ya onların bayrağını yandırsaz, ya nəsə eləsəz, deyirlər ki, bütün burada yedilən xaricilərdir. Biz o xariciləri çıxaraq, aparacaq xarici polisə və onları çalışacaq çıxaraq. Ona görə xahiş edirik ki, Şahin Törəl Erməni başında. Onu girmiş. Erməni bayrağı varsa mənə verir. İlk dəfə peşman oldum ki, vatandaşlarımız. Eldar! Eldar! Pis eşidilir, buradan da denər. Deməli, bir dəfə də demək istəyərdim, polis xahiş edib ki, erməni tərəfi gələndə onlara heç nə atmayasız, onların bayrağını, əgər varsa bayraq gətirmişsinizsə, yandırmayasız. Deyir ki, hər bir polisin sizə dediyi sözə əməl edəsiz və kim ki qanunu pozacaq, onu buradan həmən aparırıq xarici polisə və ona qarşı iş açırıq ki, onu çəkədən Deməli, burada 3 nəfər, 4 nəfər, 2 nəfər artıq mənlə Fəridir. Fərid burada Narınç Vestada gəzir. 2 nəfər deməmsat seçəcəm, yəni ona görə ki, çox gəlmişik. Düzü deyim, yenə deyirəm, çox sağ olun ki, belə böyük sayda gəlmişsiniz. Biz heç gözləmirdik, adətən 16, maksimum 35 nəfər gəlir. Ona görə çox sağ olun ki, gəlmişsiniz. İndi bütün bu kütləni idarə eləmək üçün bizə fəallar lazım olacaq ki, sonra buradan yürüyüşə çıxanda qaydada, yəni dağılmadan və hər tərəfimizdə polis olacaq. Yəni bir şəkildə, bir nəfər kimi gedirik öz trasımızdan mərkəzə. Ona görə xahiş edirəm, biz bizə təyin edəcəyik onların ıslarına gümüş belə bir lep bağlayacaq. Yox, qaralın. Ayşə edəcəm, siz onların da sözünə qulaq asın, yəni biz onlara deyəcəyik. Sağ ol, qaldırın bayraqları. Elə. Artan gəlin. Oldu. Artıq bizim republiki. Mənim zákona vás vyzývam, abyste dodržovali ustanovení zákonů České republiky a obecně závazných vyhlášek obce. Je zakázáno zahalování obličeje a zakazujeme používání pyrotechniky. Jste povinni se řídit pokyny policistů. V případě neuposlechnutí této výzvy může být proti vám zakročeno donucovacích prostředků. Gelirler diyorsun, artık gelirler. Yukarıdan gelirler, ha çekilir gelirler. 8 nəfər baxır artıq bizə. Yuxarıdan gəlirlər, ermənilər. Gəlsinlər, görək. Time TV. Time TV kanalına abunə olun. Time TV-yə baxın. Police of the Czech Republic lawful order. Under the law, I appeal to you to stop your unlawful actions
and to obey the law of the Czech Republic and generally binding public notices. Covering of the face is strictly forbidden, and to use the pyrotechnics neither. You are obliged to follow police instructions. In case of the failure to obey this order, you could be subjected to police intervention with the use of coercive means. Harda oldu bunlar. Sağda artık altıya işleyip. Hele de yok. Pis duruyor bari. Aşağıya sağlayalım. Seferimiz aldı bizim seferimiz. Biz de kalan şeydi. Onlar atsalar bak bize gelmez. Şey bak polis de oradan da uyanırlar. İçki konkret ona gelir. Yok təxribata uymuyor. Onlar atsalar belə lazım deyil. Təxribata getmək lazım deyil. Biz öz mədəniyyətimizi göstərməliyik. Zaten bize sivil şey bəli. Aha, iyi bir toplaşırlar. Gönder de 200. Yalnız gönder göndereceğim sana. Plakat ile geldiler. Orada. Polisler de yaxşıdır, koruma da güclüdür. Sivil qaydada bir çox polis var. Hatta sivil paltarda belə bir yax. Bir neçə burada gənc idmançılar var idi Şeyx millətindən. Sivil paltarda. Bizim olacak.
danışılanları hatırladıram ki, Praqadayıq. Çexiyanın paytaxtı Praqa şəhərindəyik. Stop Aliyev Aygün. Bayraqları da yerdə sürünür. Bayraqları yerdə sürünür. Var olsun xalqımız, var olsun millətimiz. Vətən ölməz! Şəhidlər ölməz! Vətən ölməz! Şəhidlər ölməz! Vətən ölməz! Şəhidlər ölməz! Vətən ölməz! Şəhidlər ölməz, vətən ölməz. Şəhidlər ölməz, vətən ölməz. Şəhidlər ölməz, vətən ölməz. Ən böyük əsgər bizim əsgər. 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 Arif var mı? İngilizce bir şey. Stop Armenian aggression. Stop Armenian aggression. Stop Armenian aggression. Karşı tərəfin sesini çıxartmağa imkan vermirik. Onlar gözləməzdi ki, onlar bir 5-10 nəfər gələcəklər. Maksimum 50 nəfər adamdılar. Amma qarşılarında 500-dən çox Azərbaycanlı var. Nəinki Azərbaycanlı, Türk qardaşlarımız da buradadır. Türk tərəfin başları da buradadır. Stop Armenian aggression! Stop Armenian aggression! Stop Armenian aggression! Stop Armenian aggression! Stop Armenian aggression!
Çoxlu sayda polis qüvvələri də yığıblar bura əsayişi qorumaq üçün ki heç bir təxribat törədilə bilməsin. Azərbaycan! Cadı yazsın, cadı. Keşişləri də gəlib. Fatihələrdə biz oxuyacaq, onsuz keşişə lazım deyil, ehtiyac yox. Çexiyanın paytaxtı Praqa şəhərində Azərbaycan səfirliyinin önündə hər kəs AMTV-yə qoşulsun, AMTV-yə bölüşsün, yayımı bölüşün zəhmət olmasa. AMTV-yə abunə olun. Justice for Karabakh! Justice for Karabakh!
bizim olacak. Gördüyünüz kimi onların səsini çıxartmağa imkan vermirik. Gəlib boş-boşuna susmağa gəliblər bunlar. Gəlib susub gedəcəklər. Necə gəldilərsə elə də gedəcəklər burdan. Nəinki burdan, torpaqlarımızdan da elə gedəcəklər. Bunların nəinki səslərini çıxartmağa heç gözlərini açmağa imkan verməyəcəyik biz. Var olsun Azərbaycan xalqı. İgid xalqımız. Eşq olsun Azərbaycan xalqı. Azerbaycan!
Karabağ bizim de bizim olacak. Ne olsun? Justice for Hocalı! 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 Azərbaycanın səsini, gücünü heç kəs batıra bilməz. Oynayın, Azərbaycan yallısını oynayın. Oynayın, Azərbaycan yallısını. Türkiyə. Türkiyə səfiri də gəlib qoşuldu bizim aksiyaya. Bu Türkiyənin Çexiyadakı səfiridir. Qoşulub bizə dəstək olaraq bizim aksiyaya. Var
uğurlu olsun Türkiye kardeş ülkesi. Türkiye'nin Çekya'daki sefiri